Putin artık bu məğlubiyyəti görərək, o dedi ki, bir hədə qorxu gələrək dedi ki, mən o nüvə silahım var yani da o onları yan için tam hazırlıq vəziyyətinə gətirdi. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədrinin birinci muavini Polkovnik İsa Sadıqov deyib. Polkovnik, nüvə silahına malik ölkələrdə bu silahların zaten 24 saat aktiv olduğunu, Putinin bunu deməklə yalnız hədə qorxu gəlmək məqsədinin olduğunu bildirib. Nəzərə alaraq ki, bugün Ukraynaya NATO'dan böyük dəstək var. Silahlardır, artık dünenden başlayarak 70'e yakın deyilene göre TR'ler, o döyüş TR'leri cəlb olunur, onlarda o təlimler keçirilir ve oradan hemen o havalimanlarından Ukraynalılar uçuş ederek o zərbələri indirəcəklər ve o havalimanını, hava məkanını nəzarətə götürəcəklər. Bak onda görüm Ruslar. Belə həyatsızlıq edə biləcəkmi? Amma maraqlıdır, Zelenski Biden'ə demişdi ki, gəlin bizim bu hava məkanını bağlayaq. O demişdi ki, hələ tezdir. Bilmirəm, indi ağıllarında nə var? Bilirsiniz, Ruslan bəy, bu savaşın hələ öndə və indi də elə görürəm ki, çoxları deyir ki, bax, Qərb, Amerika başda olmaqla, Ukraynanı tək qoydu, üz-üzə qoydu. Yox, mən demirəm. Qəti şəkildə, əzizim vətənlərim, bunu Biden'də və bunu NATO'da Stoltenberg'də qeyd edirdi dəfələrlə ki, biz əskər göndərəsi deyilik, bəli. Amma bütün imkanlarımızla biz Ukraynanın yanındayıq. O imkanlar da nədən ibarətdir? O da kosmiki, hava, yerdə olan kəşfiyyat imkanlarda. Kosmiki razvedki, vazduşnay, nazemnay, bax o radarlar və s. için o, hemen o NATO'nun şərqində yerləşibdi. Bütün imkanlarla onlar büyük yardımlar edir, silahlar göndərir. Neyə görə? O məqam olmalıdır. Əgər həqiqətən o təhlükə yaranırsa və həqiqətən o müdaxilə olursa, onda konkret addımlar. Və getdikcə də NATO'nun da addımları olacaq. Putin artık bu məğlubiyyəti görərək, o dedi ki, bir hədə qorxu gələrək dedi ki, mən o nüvə silahım var yani da o, onları yan için tam hazırlıq vəziyyətinə gətirdi. Və nəzərə alaraq ki, onlar 24 saat elə tam hazırlıq vəziyyətindədir. Və nəzərə bu, xüsusən də bu gərginliklərdən o savaşdan sonra. Yəni bu bir mənalı şəkildə hədə qorxulardır.